Bir çərşənbə günündə çeşme başında, bir çeşme başında deyilik, biz öz işimizin başındayıq. Və çərşənbə günündə də hər birinizi salamlayıram. Əhval ruhiyyəm yüksəkdir. Çünki bugün qonaqlarım o qədər pozitiv insanlardır və səhnədə hər zaman pozitivliyi özündən hər tərəfə yayan insanlardır. Onları birazdan təqdim edəcəm. Hələ isə hər vaxtınız, əhvalınız xeyr olsun deyirəm. Maraqlı yeməyimiz də olacaq. Niyə görə maraqlı deyirəm? Çünki qonaqlarımla əminəm ki, fərqli, onların hər birinin ağız dadı öz bölgələrinə görə, öz böyüdükləri yerlərə görə fərqlidir. Və onların istəkləri, onların ağız dadları da hər birimizin ağız dadına uyğun olacaq şəkildədir, tərzdə olacaq, mən belə düşünürəm. Amma zərflər hər zaman fikirlərimizi, hər zaman yox, çox vaxtı fikirlərimizi yanıldır. Bu dəfə zərfdən nələr çıxacaq? Qonaqlarımız kimlərdir? Mən səbirsizliklə onları təqdim etmək istəyirəm. Həmişə pozitiv olan, akademik musiqili teatrın aktrisası olan sevimli insan Telli xanım Hüseynova. Telli xanım, xoş gördük sizi, xoş gəlmişsiniz. Salam, xoş gəlmişik. Doğrudan da, doğrudan xoş gündür ki, siz bizi çağırdınız. Xəzərə gələndə ayağımı bura basan kimi, inanın ki, bir 10 il cavanlaşdım. Biləndə ki, qonağımız ikinci qonağımız kimdir, mənimlə kim olacaq? Ürəyim getdi, səni gördüm. İnan, sən də cavanlaşmışsan. Mən də bax, bir də gəncdə cavanlaşdım. O qədər doğrudan da ürəyimə xoş bir insanlar gördüm. Dəyərləndirirsiniz. Və pozitivlik, o enerji hər zaman ifasında doğrudan çox sevirəm. Səhnə performansı böyümüzdə çox gözəl insandır. Cavad Rəcəbov qonağımızdır. Cavad Rəcəbov, xoş gəlmişsiniz sizlə. Xoş gördük. Ağa, qoy mən deyim, mənim bir mahnım var. Assalamu aleykum. Orada deyir ki, gəl qara telli qız, telli qız, dilin yansın, telli qız, telli qız. Mənim ol, assalam aleykum, salam aleykum, assalam aleykum, aleykum salam. Bravo, assalam aleykum. Və şərq musiqilərinin mahir ifaçısı olan Cavad mənim, bugün bizimlədir. Cavad mənim, yeməklə aranızda cədi soruşmuram. Ədə, yeməklə aram necə olacaq? Ən yağlı yiyəm mən. Mən. İnan ki, axşam toydan gələrəm. Hələ toydan gələrəm. İkidə, üçdə. Yeməsəm, yatmıram. Hanım da mənə qulluq edir. Hələ bu yeməkdən əlavə, üçdə, dörddə. İndi, laf, belə, təsəvvür edir ki, yemək yoxdur. Yəni, yox. Girib, ikidən qayğanaq eləməsin bir şey. Saat 4-də, 5-də. 4-də, 5-də. Ondan sonra çay, ondan sonra meyvə, ondan sonra... Bax, bularımıza səhərə yaxın oluraq. Səhər də dururam, 9-un yarısı. Nahar. Qəşin. Maşallah, maşallah, maşallah. Daha yaş məsələsinə girmirik. Maşallah, kişinin gözü gətirərsiniz. Onun yerdə lazım deyil. Keçirik biz zəvlərə. Telli xanım, çalışacağım ki, bugün. Nə qurban olum, o qədər xoşdur mənə. Sən nə deyirsən? İstəsən seyqah da oxuyam. Nə istəyirsən, hansı zərfi çıxarım, nə istəyirsən pişirim. İstəyirsən, laf burada, nə bilim, rəqs eləyim, oxuyum. Charleston? Bilirsən necə? İstəsən, sordan biri. Mən girən kimi səsim də açıldı burada. Dönənləri səsim yoxudur. Dönəri çalışdım, oxuyum. Dönəri Şirvan şəhərində idim. Buradan bizə bütün Azərbaycan baxır, dünya baxır. Amma mən bilirəm ki, bizə bir gün qazilər baxır. Mütləq deyim, inirən, sonra yadımdan çıxar. Əlimə də yazmışam, qazi Şirvan. Şirvanda olan bütün qazilər, dönəri görüşümüz oldu. Elə gözəl balalardır, onları tanıdmırlar. Biz getdik, çəkdik, inşallah tanıdaraq, paylaşırıq ki, bizdə necə iqidlərimiz var. Bütün Azərbaycanda, bütün dünyada olan... İqidlərimizi mən salamlayıram və bizim qazilərimizi, bu 2-ci dünya müharibəsində olan qaziləri salamlayıram, onlara şəfa arzulayıram. 2-ci Qarabağ müharibəsində, bəli. Və Allah şəhidlərimizə rəhmət eləsin, onları yaşatmaq üçün də biz gərək yaşadaq. Qazilərimizi, şəhidlərin analarını və özümüzdə yaşayaq ki, onları yaşadaq. Buradan salam söyləyirəm. Bir dənə ağır yaralı qazimiz vardı, Həbib Sərgərovdur deyəsən və Qəmbər balamız. Dönəri onlarla görüşdüm. Ən ağır yaralı balalarıdır. Onlar yenə reabilitasiya keçirlər və onları buradan salamlayıram. Onlara can sağlığı arzularım. Onların valideynlərin qabağında baş əyirəm ki, Allah sizə xeyir versin. Bizə baxın, biz sizin üçün bir gün işləyirik. Gülürük, danışırıq, nə bilim, buradayıq da. Telli xanım. Allah xeyir versin, can. Mən də sizin dedələrinizə şərik oluram. Çox sağ olun. Biz müğənnilər, sənətçilər, nə qalır bizə? Şəhidlərimizi ziyarət eləmək, qəbirlərini və evlərini. Mən mütəmadə bizim canım diyarında. Allah razı olsun. Mən bunları mütəmadə eləyirəm. Və şəhidlərimizə rəhmət.
qazilərimizə şan şəfayət. Bəli, çox sağ olun. Təşəkkür edirik ki, bizi yenə çağırdınız və burada bu imkanı bizim üçün yaratdınız. Allah sizdən razı olsun. Çox sağ olun, çayı qaynar gətirdiniz. Ara gedirəm, soyuq çay gətirirlər. Amma, aha. Ağam, mən bilsəydim, Lənkəran limosu gətirərdim. Bəh, bəh. Özlər, limo iki cürdür. Biri Meri, biri Novogruzin. Bəli. Novogruzin bizdə yerli limo sayılır. İnan ki, bıçağı ona vuranda onun ətiri, əmbəri bütün otağı yayılır. Hətta onun ağacının 100 metrliyindən köçəndə adam ətiri bir huş eləyir. Gələnləri təşkil eləyir, bir də gələri gətirər limo. İnşallah. Hələyisə zərflərimizi seçək. Zərf seçək. Bəli, bəli. Hələniz iki zərf seçəcəksiniz. Birini də mən götürürəm. Açırıq, Telli xanım və Cavad bəy. Baxaq görə içərisində nə varsa, mən çalışacağım bugün nə olsa, o yeməyi Lənkəran mətbəxinə uyğunlaşdırırım. Cənub bölgəsinin mətbəxinə uyğunlaşdırırım. Açaq bunu. Bəli, bəli, açın görə içərisində nə var. Amma tam söz verirəm, çünki əlimdə bir dənə elə bir ingredient var ki, Holland peyniri hara, Cənub mətbəxi hara, uyğunlaşdıra bilmədim əsə bunu. Holland peyniri deyil, bu peynirdir, ümumiyyətlə peynirdir. Oy, biber! Biber, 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 əla, biber də şey. Dəniz məhsulları, bəh, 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 bəh. Çox gözəl, əla, əla, əla. Görün, necə bəxtim var, inan ki, ağa, bizim Lənkəranda evimiz dənizə lap yaxın. Maşallah. Bütün mənim qohum, ağrabam, atam, dayım, əmim uşaqları, hamısı balıçı oğullar. Maşallah. Dənizin qırağında böyərmişəm, baxın. Gəldi də, ona görə də bildi də, ikisi də gəlsin, zərfin ikisi də açılsın. Buyurun, iki zərf də seçin, bəli. Dədik, buradan gidin. Dəniz məhsulları, pendir, biber. Bismillah, rəhman, rəhim. Baxaq görə, o da pomidor. Pomidor, pomidor, pomidorumuz var. Ən çox sevdiyim. O da göyərti. Və göyərti. Göyərti də əla. Yeməyə ən sonda çox qəşən dad verir, ləzzət verir. İndi nə bişirin bunlardan? Telli xanım, siz deyin. Bunların hamısını qarşılığına nəşirin. Yadınızda da qızım gəlmiş deyil. Bəli, bəli, salamlayıram burada. Salamlayıram. 11-ci sinifdə imtihan olacaq. İnşallah. Uğurlar, uğurlar. Bütün Azərbaycan balalarına mən imtihanlardan belə uzaq çıxmağı arzulayam. Zeyn açılığı, yaddaşları artıq olsun Fatiməmin də. O evdə bu pendiri, Holland pendirini əski eləmir də. Makaron pişirir üstünə eləyir, salat eləyir üstünə eləyir. Mən yemirəm. Sevmirəm onu. O yüzden pizzada zaten böyle tartılır. O hiç hoşum gelmir onu. Biz köhnü arvatları da. Biber mende çıktı. Pomidor. Salat da adi salat da indi elə belə doğrayarıq. Salat eləyərik. Mən fikirləşərəm. Görüm, Cavad bəyim, könlünüzdən nə keçdi? Bunları görəndə. Mənim könlümdən balıq keçdi. Balıq. Köklərdə bir misal var. Dəryadan babam çıxsa yerim. Yəni, dəryadan sudan balıq çıxsın. Balıq olsun. Dəniz məhsulları ilə balıq çıxsın. Balıq yox. Balıqlarımız da var, dəniz məhsullarımız da var. Nə gözəl, nə gözəl. Mən indi onlara uyğun şəkildə bir yemək fikirləşirəm. Amma dostlarımızdan məlumat verim ondan dərhal sonra. Hər zaman sevilən və sevindirən Kontaktomdan danışmaq istəyirəm. Kontaktomda ən yaxşı qiymətə zəmanət var. Bəli, ən yaxşı qiymətə. Belə ki, istədiyiniz məhsulu digər rəsmi şəbəkələrdə daha ucuz qiymətə görsəz, aradakı qiymət fərqini 120% qədər endirməli edəcəksiniz. Kampaniya həm nəqd, həm hissəli, həm də taksit kartları ilə alınan bütün məhsullara şamil olunur. Ətraflı məlumat üçün Ulduz 60-60-a zəng edin və yaxud da Kontaktas saytına daxil olun. Uludağın zirvəsindən süfrələrimizə gələn ərikli suları təmizlik və mineral tərkib baxımından müştərilərin rəğbətini qazanmışdı. 60 ildən çoxdur ki, dünya su bazarında əhəmiyyətli pay sahibi olan ərikli suları süfrələrimizin dəyişməz parçası olmağa davam edir. Türkiyənin ən çox sevilən və içirən suyu olan ərikli suları sizə əsl Uludağ ləzzətini dadıracaq. Osteoxondroz, artroz və digər oynaq problemlərində fizioterapiya effektiv təsirə malikdir. Fizioterapiyanın faydalarından istənilən şəraitdə yararlana bilməyiniz üçün xüsusi Artex Plaster yaradılmışdır. Artex Plaster tərkibində olan xüsusi keramik komponentlər sayəsində 12 saat fasiləsiz infraqırmızı şoa hasil edərək ağrı kəsici və iltihab əleyhinə lokal təsir göstərir. Zədələnmiş qığırda toxumasının dağılmasının qarşısını alır, bərpasına kömək edir. Artex Plaster-ə aptekələrdən soruşun.
Omega 3 yağ turşuları ilə zəngin olan uşaqların sevimli dostu zinc omega balıq yağı yaddaş, qavrama, göz xəstəlikləri, gecə tərləmələri və zehni gərginlikdə iştahsızlıqdan geniş istifadə olunur. Zinc omega-nın tərkibində balıq yağından başqa C, D vitaminləri və sink elementi var ki, bu günlük tələbatı tam təmin edir. Zinc omega balıq dadmayan balıq yağıdır. Həm də qaşıq formalı olduğu üçün istifadəsi çox rahatdır. Siz də uşaqlarınızın sağlam böyüməsi və xəstəliklərdən qorunması üçün zinc omega balıq yağından istifadə edin. Zinc omega uşaqların seçimidir. Bakı-Sumqayı şosesinin 7-ci kilometrində Riyad Ticaret Mərkəzində yerləşən Bizim Ev Mebel Şəhəri nəinki Azərbaycanda, Qafqazda ən böyük mebel kompleksidir. Bizim Ev Mebel Şəhəri 100-dən çox brend mağazasını özündə birləşdirən, geniş avtodayanacaq sahəsinə malik, çeşid çoxluğuna və fərqli qiymət strategiyasına görə bənzərsiz ticaret məkanıdır. Bizim Ev Mebel Şəhərində yumuşaq, yemək, yataq, gənc, mətbəx, ofis mebelləri satılmaqdadır. Alıcılara xidmət göstərən mağazalarda avantqard, klasik, modern üslubda ən son dəbli mebellər təklif olunur. Hər birinizin büdcəsinə və zövqünə uyğun olan mebel dəstərini məhz bu məkandan əldə edə bilərsiniz. Və əziz Maştağa sakinləri, Sumqayı şosesinə, Riyad Ticaret Mərkəzinə getməyə ehtiyac yoxdur. Çünki sizin üçün Bizim Ev Mebel Şəhəri məhz Maştağada da fəaliyyət göstərir. Buyurun və evinizdəki mebelləri məhz buradan dəyişin. Təşəkkürlər dostlarımıza. Sabah Maştağaya gedirəm axşam. Bax. Orada qazilərlə görüşməyə, şəhid ailələrlə görüşməyə. Nə gözəl. Buradan salamlayıram Bakının bütün kətlərini, Azərbaycanımızı, hamısını. Amma sabah Maştağa şəhid anaları ilə görüşəcəm. Onlar biraz, bilirsiniz, qapalı analardır, çıxmırlar. Cəmiyyət içində çıxmırlar, evdə oturlar, dərdi özləri çəkirlər içəridə. Və biz çalışırıq, bir-iki nəfər dostlar, gedək onları axtaraq. Mən də Maştağa sakinlərindən biri olaraq, onlarla çox tez-tez görüşürəm. Can qurban olaram sənə. Və orada doğrudan da çoxlarını tanırıq, görüşürük də, görürük də. Çox gözəl insanlar da orada. Əsl ab-havanı, bax, Azərbaycanlığı, belə müsəlmanlığı orada hiss edirəm. Mən deyim ki, Azərbaycanlıq ab-havası var, musiqilərdə. O musiqilərdə o canfəşanlığı, mən hər zaman Cavad mənimdə görəm. Cavad mənim, sizin ifanızı istəyirik və oxuyur Cavad Rəcəbov. Yansın dilim ağzımda desem nazın azı. Yansın dilim ağzımda desem nazını az et. Naz et mənə ey sevgili canan mənə naz et. Yansın dilim ağzımda desem nazını az et. Naz et mənə ey sevgili canan mənə naz et. Ey sevgili canan rəhmi mülkü hicaz et. Yansın dilim ağzımda desem nazını az et. Naz et mənə ey sevgili canan mənə naz et. Rəhmət mənə bir qanəyə naz eyləmə bari. Alqış elə bir aşıqa var sən kimi yarı. Olma gözəlim surətinə bir belə məğrur. Mən etmişəm əşkimlə səni aləmə məşhur. Hicrində məni eyləmə qəm çəkməyə məcbur. Bir dəm hərəmi vəslinə et qəlbimi məsrur. Ey sevgili canan manəndü əyanət. Yansın dilim ağzımda desem nazını az et. Naz et mənə ey sevgili canan mənə naz et.
gözəliyim özgəyə sən naz eləyəndə Az qaldı ki ruhumu çəkən qalmadı məndə Bu naz nəzakət varkən bir belə səndə Dərdəhli inan düşməyə bilməz bu kəməndə Dünya üzünə yaxşı gözəllər gəlib hərçən Olmaz sənə bir ölkədə nə mislin amanən Təbriz, Bakı, Tehran, Şəki, Şirvan, Quba, Dərbən Gəncə, Qarabağ, şəhri, Buxara, bu Səmərqən Ey sevgili canan, mənə naz et, mənə naz et Yansın dilim ağzımda desəm nazını az et Naz et mənə, ey sevgili canan, mənə naz et Yansın dilim ağzımda desəm nazını az et Naz et mənə, ey sevgili canan, mənə naz et Ey sevgili canan, rəhmi mülkü hicaz et Yansın dilim ağzımda desəm nazını az et Naz et mənə, ey sevgili canan, mənə naz et Ay, maşallah. Oy, məni boyda arvaq durub oynayırdı. Doğrudan da, belə adamın ruhunu tərpədir. Tərpədir. İnanın ki, efirin qarşısına, televizorun qarşısına oturan hamısı oynayırdı. Bu Hind mahnısıdır. Hind kino filmindəndir. Yəni, aranjimanı Cavid Cavadoğlu, mənim oğlum eləyib. Sözləri də Əliyə Vahidə aiddir. Naz et mənə, sevgili canan. Yəni, yeni mahnılarından biridir. Bəli, gözəl idi, yaxşı idi. 10 kilo arıqladım. 10 kilo cavanlaşdı, 10 kilo arıqladım. Maşallah, maşallah, yeniliklərdən də qalmırsınız. Yenilikləriniz var. Üçüncü mahnım, inanın ki, axşam Cavidin buradakı studiyasında onu zaps eləmişəm. İlk dəfə burada oxuyacaq. Ay, da, təzə. Yalvara, yalvara. Maşallah. Bəh, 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 birazdan inşallah. Çox güzəl mahnıdır. 2 dəqiqə. 12 saniyə. Ay, maşallah. Cavad bəyəm, yemək bişirə bilirsinizmi? Valla, mən suvay vaxtına qədər, yəni 81-ci ildə bizim Nurana xanımla toyumuz olub. Maşallah, Allah can sağlığı versin. 100 il bir yerdə yaşayırsınız. Yəni, mənim, deməli, yarım əsri az qarır, deyəcək. Deməli, o vaxta qədər mən xorək, Özüm pişirərdim yaxşı. Bu ki, xanım gəldi bizim evə, məni təmbəlləşdi. Mətbəxin şefi ki, gəldi. İnanın ki, dayı məni qoymur, dayı. Özü hər şey edir. Bacarır. Ona görə bir az, yəni, desəm ki, yaxşı xorə pişirirəm, yalan deyərəm. Məsələn, qəşəm mi qaşqaldağdan çölmə eləyə bilirsinizmi? Balıq yeməklərinin yaxşı pişirirəm. Qaşqaldağdakı... Onun, xanım onun bizi iki cürün bişirir. Bir çölmə kebabı, bir də polaltı deyirlər. Polaltı, polaltı, polaltı. Bizim talışlarda ona deyirlər kolopolo, kolopolo. Kolopolo. Qara pulo. Çımı talışa zvon. İnşallah, ağa, biləm, sənin aşbazlığına söhbət yoxdur. Sən bir dəvə Lənkərana gəl. O pola altı var ki, quşla. Yemişəm. O gəlir, razıvət gəlir. O, o, sən yemişsən, onu bizim xanım bişirsin. Deyərsən ki... Onun ləzzəti başqa olar. Bəli, bəli, bəli. Bəli. Və doğrudan da elədir ki, bizim bölgələrin yeməklərini məhz həmin bölgənin insanları hazırlayanda daha dadlı olur. Bəli, çox. Daha ləzzətli olur, daha yaxşı olur. Mən də gördüm, dəniz məhsulları var. Dedim, neyiniyim, neyiniyim, Telli xanım? Götürdüm burada dəniz məhsullarından, midyadan. Dedim, biraz fəqri bir dad verim sizin üçün. Onun adı nədir? Əlimdə həm 8 əyəq var, Asminov. Onun son belə kolça-kolça kəsirlər, deyək? Bəli, bəli, bəli. Yox, o kalmardır, kalma fonusunda. Bu nədir? Bunun içi də boşdur da, elə bilir, yox. Mən sizin üçün həm 8 əyəqdan... Bizim üçün? Bəli, bəli, bəli. Bizim üçün ləzzət edir, bizim üçün. O nədir belə o? Dəniz məhsullardır. Hansı balığındır o? Asminoqdur, 8 ayaq. 8 ayaq, asminoq deyirləri. Vay və, mən belə şey yemirəm. Cavad mənim, özünüz dediniz ki, dənizdən nə çıxsa onu yiyəyim. Onu, o da heç. Mən də onu görürsün, çünki mən bilsəydim belə deyək, cür-bücür balıqlarım da var. Balıqlar bir şeylərdim sizin üçün. Ayıbı yoxdur. Ona görə də dedim, biraz dəyişik bir dadı olsun sizin üçün. Bu, Xəzər dənizində olandı, ya başqa yerdən gələk. Mən deyirəm də Xəzər dənizində belə bir şey olur. Sıroçla gətirmək lazım. Sıroçla onu gətirin, Xəzər dənizdə hər şey olmalıdır. Midyalardan istifadə edəcəm. Sizin üçün, əslində fikirləşirəm, ya şorba eləyim, yoxsa pasta eləyim.
məsələn, qəşən qalın ərişdə üzərində də bunu eləyə bilərəm, qaymaqlı bir sosla. Nə istəyirsən elə, inan ki, sizin gönlünüzdən şorbasını da eləyə bilərəm. Şorbasını da eləyə bilərəm. Bilmirəm, nə istəyirsən elə. İstəyirsən pasta formasını da eləyərəm. O ikinci forması qızardılmış formasıdır. Qovrulmuş şəkildə. Nə ilə? Qalın ərişdə ilə. Olsun. Olsun, olsun, olsun. Başda. Daşdan yumuşaq nə var olsun. Kəlli xanım olsun. Olsun. Amma bizim bir dənə balaca bir tapşırığımız var. Bu tapşırığımız məhz cavab mənim sizin üçün olacaq. Deməli... Çətin şeyləri işiyə verir. Ümumiyyətlə, şəkil çəkməklə, rəsim çəkməklə aranız necədir? Belə də. İstedadlı insandır. İnanın ki, indi Hüseynova qardaşları öz məharətlərini göstərəcəklər. Mən isə oturub baxaram da. Mən, bax bura, Maybeth qoyuram. Mənim haram yoxdur, nə yazmaqla, nə oxumaqla, nə heç. Burada, buyurun cavab mənim, zəhmət olmasa buyurun. Buyurun, məlim, buram. Yuxarı başa zəhmət olmasa. Burada, mən sizə bəzi yeməklərin adlarını göstərəcəm. Siz onları ayrı-ayrı vərəqlərdə çəkəcəksiniz. Amma bunları çəkmək üçün sizin cəm bir dəqiqə vaxtınız var. Bir dəqiqə, keçdi də. Nə ədavət oldu. Və başlayaq, amma adını səsləndirməyin, çünki sonra bunları Telli xanım tapmalıdır. Bəli, bəli, bəli. Çətin eləməyə düşdü ki. Başlayaq. Çəkmədim, hə. Buyurun, adını çəkmədə rəsmini çəkin. Mən gəlməyim ora? Yox, yox, yox. Sonra biz sizə göstərəcəyik. Mən burada tamaşaçılardan elə. Bax, getdi. Aha. Cavad mənim, bir dəqiqə vaxtımız var, onu da nəzərə alın. Bəh, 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 bir başa şişin üstündə. Ona bölünmüş şəkildə. Ləzzət. Cənub bölgəsi olar, şişin üstündə. Ləzzət, ləzzət. Şiş yandı, kabab yandı, əl yandı, kürək yandı. Tutuşduqca tutuşdu, dil yandı, ürək yandı. Ay, şiş yandı, kabab yandı. Vaxtımız yanır, vaxtımız yanır. Vaxtı yandı, getdi. 20, 8, aha. Onu bilmədim mən. Onu bilmədik, Qubisi. Xullun. Onu da bilmədim. Onu da bilmədik. Amma çəkməliyə 10 saniyəmiz qalıb, cəmi. Vaxt bitdi. Yox. Onu da bilmədik. Bu rahatdır. 10 saniyə qalıb. Bu rahatdır. Cavad müəllim, oradan göz qaş eləyin. Nədir o? Göz qaş eləyin. Talışdırın, nə deyin mənə? Vaxtımız tamamdır. Vaxtımız tamamdır. Bunu bildim də. Eyv yoxdur, Cavad müəllim. Yenə də, əladır. Tanış dilində mənə deyim bu tərəfdə mənə. Otura bilərəm, mənə azad elə. Bəli, bəli, buyurun, buyurun. Amma mən deyim, Telli xanım, mən də bilirəm, ha. Ha? Elə biləsindən bilmərəm, mən də bilirəm, ha. Ayda! Ona görə də... Dilimiz və maşallah, maşallah, hamı bilir, yavaş, qonşularım hamısı bilir. Deməli, bəzi adlar oldu ki, Cavad mənim dedi ki, onları mən bilmirəm, çəkə bilmədim. Bunlar nələr idi? Şirin quş idi. Şirin quş idi? Ha, pituşuq belə, taxtamsın, hə? Biz uşaqlıqda soğururduq. Aha, yanma qənd. Ha, yanma qənd. O dilivə qurban sənə. Çox gözəldir o. Axı, mən səni çox istəyirəm, sən bilirsən. Təşəkkürlər, sağ olun. Göstədim də kağızı. Göstərim. Deməli, Holland pendiri oldu ki, Holland pendirində... Ha, deşili-deşili. Aha, ortası dəlili. Ha, o çəkmədi. Əslində, o formada çəkmək olardı. Sonra acar xaçapurisi, cavad mənim dedi, mənlik deyil. Xaçapuri. Ortasında belə numru qayğanağı da olur. Haa, görmüşəm, yeməmişəm. Görürsən, ha? Mən də yeməmişəm. Bu bir çox adam üçün, ona görə də normal. Və iki yeməyimiz var ki, bunlar nədir? Can, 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 mən səni çox... Elin xanım. Şişin üstündə lülə. Aha. Və solam. Lülə, və solam. O ne deyir şişin üstündə mənim? İnşallah. Kirəşi məkəm toyuqdur, cücədir, çöl cücəsidir, lülə kəbam. Bəs bu nədir? Bu nə kapıza? Ay, mama. Burada dörd göz baxır, mənəm. Bəlkə tanışdın ilə deyəsən. Bəlkə tanışdın. Ərişdə. Ha, içində xıxın, ha. Şeydə, düşmələ. Düşmələ. Düşmələ, ərişdə. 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 Ərişdə yumru olur. Ərişdə yumru olmuyor axı. Ərişdə uzun olur da, bu düşmələdir. İçində ət. Xırda-xırda ət. Yox, ərişdənin içində ət olur. Yox, düşbərənin içində ət olur. Bakı düşbələsi. O şey olur, belə uzun-uzun. O ərişdədir, ərişdə. Ərişdə. Gəl deyin ki, tapmamışam. Gəl görmə mən bura.
Əriştən var. Bayağı mən ağanı çox istəyirəm. Onu üçün... elə belə demirəm. İnanın ki, bura kim gəlsə, tamaşaçılardan gəlsə, ağanı görsəz vurularsınız ona. Ona ki, o qədər halvası gözəlir. Amma əslində, Cavad müəllim düz çəkib. Əriştədir də, yomra formada eriblər. Necə görsən? Cavad müəllim düz çəkib. Adamın gələk adamı olsun. Bura bak. Bəli, bəli. Amma doğrudan de, buna deyirlər şey, gnezdo. Belə yuva kimi isinə ətdə eləyir. Hazır deyim. Belə hazır satılmaq. Hazırlarımız var. Bəli, mən heç bilmirdim. Mən siz şimdi bundan qəşəmlə yemək edəcəm. Necə olasın, ləzzətli bir yemək edəcəm. Amma ki... Aha. Bir dənə söz deyim. Buyurun, buyurun. Mənim rəhmətli atam bilmirəm nə idi bizi öyrədən. Allah ölənlərimizə rəhmət eləsin. Həmişə quyruğu doğrayanda ki, orada cızbız eləsin. Bitkən verdi, dedi, yi. Mən uşaqdan çiğ də quyruğu yiyirəm. Çiğ balıq da yemişəm. Bilirsiniz nəyə görə? Birdən də həyatdır, sizin ya bir time ostrova düşdünüz. Nəsə olsa, çiğ yeməyi öyrənin indidən. Telli xanım, madam ki belədir, madam ki belədir. Amma onu Sərman yiyir. Madam ki belədir, madam ki belədir. Təsəvvür edin ki, Robinson deyib mənə sözsüz. Düşmüşük bir dənə adaya. Mən ac qalmayım təkidə. Daş da yiyər. Düşmüşük bir dənə adaya. Ağa, gör nə dirəm. Mənə deməli... Balıq imtihanı düşdüyünə görə, mən ikinci mahnını inşallah balıqların şahı ölüb dəryada. Balıqların şahı oxumaq istəyirəm. Madəm ki, ikinci mahnımı dəyişdim. Əgər mümkün olsa, prodüsterimiz ikinci mahnı balıqların şahı. Dostlar, onu dəyişmək mümkünsə, onu dəyişərik və Telli xanım, məcbur eləmirəm. Mən elə belədir, məsəl gəlir. Amma bu 8 ayaqdan, heç olmasa bir az. Yə bilərsiniz mi? Yiyərəm, yox, udaram. Yox, yox, vay. Amma yiyinir axı. Ay, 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 rezin kimidir. Rezin kimidir. Atın getsin onda. Mən görürsün birinci dəfə. Amma əhsən sizə. Cavad müəllim, həmin o balıqlar mahnısı, balıqlar üçün, balıqların şahı olmasını səsləndirin. Klasik mahnıdır, amma onu yeni aranjamanda Cavid Cavadoğlu yeni edir bu mahnını. Buyurun. Balıqların şahı ölüb dəryada. Yazmışam divara daşa
sözlərimi deyəmirəm yoldaşa. Gedirəm mən tapam dərdimə çarə. Niyə oldum bu dünyada avarə? Hanı yoldaş, hanı qardaş dünyada? Balıqların şahı ölüb dəryada. Hanı yoldaş, hanı qardaş dünyada? Balıqların şahı ölüb dəryada. Hanı yoldaş, hanı qardaş dünyada? Balıqların şahı ölüb dəryada. Hanı yoldaş, hanı qardaş dünyada? Balıqların şahı ölüb dəryada. Deyirəm, qəşəng, ləzzətli, dadlı bir yemək hazırlayın sizin üçün. Belə fərqli. Hə. Ora ki pomidor getdi, ora ki bibər getdi, ora ki dəniz məhsulları getdi, hər şey getdi. Kərə yağı da özdə qızarıldı, onun adama başı ləzzət eləyir. Və pomidorlar da, çeri pomidorlar. Daha qəşəng, albalı, albalı pomidorlar. Albalı, hə, balaca, balaca. Albalı pomidorlar seçmişəm. Telli xanım, elə fürsətdir qoy deyim. Mənim nəvəm, ilk nəvəm. Yəni, mənə babalıq statusunu bəxş edən. Ay, maşallah. 2000-ci ildir. Ay, maşallah. Deməli, orta məktəbi fərqlənməklə bitirdi. Bitirdi. Maşallah. 700 bal yığdı. Sağ əli qızımın başına. Maşallah. 700 bal yığdı, qəbul oldu Azərbaycan Dövlət Universitetində. Maşallah, 700 bal. Prezident yanında idarəçiliyi qurtardı, qırmızı diplomla qurtardı. Maşallah, maşallah. İlk Azərbaycanlı qızı dəvət elədilər Türkiyəyə. İndi magistraturada Türkiyədə təhsil alır. Maşallah, təbrik edirik. Təhsil alır və bir həftədir ki, tətilə gəlib və mən dinənləri bir gözəl bir, deməli, qəşən bir məclis düzəltdim nəvəmin. Şərəfində, adı Zəhradır. Deyir, baba, mən özümə qabağımı məqsəd qoymuşam ki, mən Türkiyədə qurtarandan sonra Londonda təhsilimi davam edəm. İnşallah, inşallah. Arzu edirəm ki, mənim nəvəm Londonda təhsilini davam edəm. Səsi oradan gəlsin, Londondan. Biz də qoşuluruz sizin arzularınıza. Allah bütün ballarımıza istədiyimiz həyatı versin. Bəli, bəli, bəli. Allah bütün balları qorusun. Və mən nə yemək hazırlayıram burada, bundan danışam. Dəniz məhsullarını kərə yağında pörtlətdim. Dəniz məhsullarından burada 8 ayaq idi, asminoq, asminoq və media idi. Bunları kərə yağında pörtlətdim. Üzərində əlavə elədim biber, qırmızı biber. Əslində bu soğan istəyir. Qırmızı soğan gördüm orada. Hamı bilir mən soğanını. Görürəm ki, Telli xanım. Məni bu soyuq dəymədən. Bu qırmızı soğana. Oxay, oxay. Belə sevgi ilə baxırsınız. Çox sevgi ilə baxıram, aşqla baxıram. İş arasındadır ki, maraqlıdır bizə ki, Telli xanım onu sevgi ilə doğraya bilərmi? Bax, bax, sözə bax, cümləyə bax. O atasını da yandırır. Sevgi ilə doğramaq. Doğrayım. Doğraya bilərsiniz. Necə? Bıçaq olsun, bıçağına qəşəm qəşəm qəşəm. Hə, doğrayım. Amma məgər Telli xanım qadın döyür. Bəli, özdə canoblu qadın, Bakıda doğulan, bu ruska yazışlı. Amma bir əmması var. Nedir? Bir əmması var. A-a-a-a. Bax, bu əlcəklərlə. Yadınıza gəlir bir vaxtı Mərso var idi. Orada bir əsas bir söz var idi. Bir şərt var, şərt var, amma bir şərt var. Bizdə də şərt var, amma bir şərt var ki, box əlcəyinə. Doğraya bilmərəm axı. İndi siz bacararsınız. Mən əminəm ki, siz bacararsınız. Şöv, şöv, şöv. Əla, qəşəng. Aha, onu bağlayaq. Narat olmayın. Onu da qeyinir. Bir də belə olar da, belə olar da. Yox, Telli xanım. Olsun bir-birdə. Bunun ikisi də qeyinilməlidir. Buyurun. Çətin oldu. Telli xanım, xeyr, sənin üçün asandı. Narat olma. Əziz tamaşaçılar, görürsünüz də mədə, görürsünüz nələrdən keçirdi də nə. Cavad mənim sizə kömək edib, orada pomidor verə bilər. Heyf o soğandan kimi onu kiss eləyə bilir. Cavad, gəl siz bu əlcəyi qeyinir. Yox. Oyunun qaydası var. Mən burada pomidoru xiyara edəyəcəm. Soğanı o yemək üçün eləyək. Mənim üçün doğrasız lap yaxşı olar, amma əslində sizin 2 dəqiqə vaxtınız var. 2 dəqiqə ərzində siz çoban salatı hazırlamalısınız. Əla, nə düşünün? Qabı hara doğrayım? Bu dəqiqə mən sizin üçün qab gətirirəm. Qab qoyun, biz doğrayaq. Qab burada. 2 dəqiqə ərzində... Darxın, mən kömək edəcəyim sənə. Oradakı ingredientlər hamısı doğranılmalıdır və çoban salatı hazırlamalıdır. Duru yağ buradadır.
lazım çoban olsa. Çoban saatten sonra yağ vırıldı. Hə. Vurmursuz yaxşı. Çoban orada çəmənliydi, orada hardan... Gedəndə aparmışdı özünü burada. Bismillahirrahmanirrahim. İki dəqiqə vaxtımız getdi, başladıq. Buyurun. Yavaş yavaş da olurum. Bıçağı, oy mama. Əla, əla, əla. Yan, kubolu kolisi mi? Yan, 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 belə edin. Boks əlcəyi bu vaxta qədər geyinmişdiniz? Yox, heç vaxtı. Oy da, əlimi... Cavad mənim, bəs siz necə idman arası olmuşsunuz? Oy, heç eləyə bilmirəm. İdmanla məşğul olan adamlar dünyasını tez dəyişir. Ona görə mən idmandan uzaqım. Doğrudan. Nəyə görə? Yine də nəyə görə? Çünki o, deməli, bədənindəki bütün qüvvəni sərf edir. Bəli. Qurtarır da. Qurtarandan sonra dünyasını dəyişir. Ona görə mən qabama məqsəd qoymuşam. Bu yaşıma qədər idmandan uzaqam, yağlı yiyirəm. Kebab da yiyəndə bir şiş quyruq kebabından sonra keçirəm kebabı. Cavad mənim, bunu oraya çəkin. Cavad mənim, sözünüzə qüvvət. Deməli, dünyada bir cənab var. Salamlayıram buradan avladı. Avladı kişini. Və o kişinin 87 yaşı var. Bu yaxınlarda bir balaca nasaz oldu. Bir balaca xəstəliyi olmuşdu. Və getmişdi həkimə. O ziyə, o yan, bu yan yoxlandı və həkim ona nələr yazdı. Yağlı yemə, bunu yemə, onu yemə, o olmasın, bu olmasın. Həmin kişi həkimin dediklərini əksini elədi. Ayaqları buzat, öl də. Əksini elədi və doğru da tez sağlandı. Və o da gənclər deyir ki, bak, görürsünüz də deyir. Mən bunu tam əksini elədim. Yazmışdı, mənə quyruq yemək olmaz, mən hər gün quyruq yeməyə başladım. Yazmışdı, mənə ət çox yemək olmaz, mən hər gün ət yeməyə başladım. Və çoban salatımız yavaş yavaş. Hazırlanır. Nə qədər vaxtımız qalıb, Məhəmməd? Obrası xiyarı var. Hələ bir dəqiqə var. Var, var, bir dəqiqəmiz var. Onu da verin, o xiyarı verin. Tez, tez, tez. O xiyarı da qoyun. Amma ağlı başdı, Telli xanım, ringdəsə. Yəni, doğrudan da çoban salatıdır da. İridir, amma nə olar. İnanın ki, elə belə bütöv yiyənlər də var. Düz də əziz tamaraq. Yox, əslində, belə baxanda çoban salatı, vaxtımız az qalıb, yer gəlmişə dostlarımız deyir, vaxtı az qalıb. Əslində, papam. Çoban salatı necə olar? Necə gəldi doğranmış? Mənim doğrudan da Telli xan bayaq deyir, duru yağ aparmışdı benim çoban üstünə. Çoban gedəndə benim özü ilə taxta aparmışdı. Yox, heç nə aparmışdı. Dəstələmədiniz. Cavad müəllim, Nurana xanım, görün nə girməlisiniz. 20 saniyəmiz qalır. 20 saniyəmiz qalır. Yox, 20 yox, 30 saniyə. Cavad müəllimə görə 30 saniyəmiz qalır. Qora eləyin, aha, aha. Çünki, inanın ki, elə çoban orada elə dəstənin əlinə tuturdu bilə göğərtini yirdi. İndi onu qarışdır. Tez elə, tez elə. 15 saniyə. Bəl, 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 İncə, dirə, incə. Deyin də bunu da, incə, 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 incə. Telləri gönçədir, gön... Bax belə, çağ. Maşallah, maşallah, Allah qorusa, həmişə var belə pozitiv olasınız. Əla, hazır, qəşək, öz qaydasında, burada. Amma mən deyim ki, mən çobanın yerinə olsam, bunu doğrayıb yeməkdənsə, hələsindən bir dənə çitləyərəm. Mən elə yiyirəm. Özüm üçün də belə yavaş-yavaş belə çay xalanlanam, içərdə çoban salatı olar. Can, sizə qurban. Yox, elə mən elə belə yiyirəm, mən heç onu doğramış sevmirəm. Bax, soğanı gözünə ki, iri doğradım, evdə də elə yiyirəm. Mən soğanı alma kimi yiyirəm. Buradan bütün soğan sevərlərə salam göndərirəm. Çünki bizi saxlayan soğan sərim sağ olun. Belli xanım. Bu pandemiyada. Təşəkkürlər, canınız bir bala. Çox sağ olun. Çoban salatı üçün də, iştirakınız üçün də, Cavad müəllim, ifanız üçün də, dəstəyiniz üçün də. Sağ olun. Bacarlığımızı elədik də. Siz ayrıca elə yavaşa çıxarım. Mən də dostlarımızdan məlumat verim. Verişimizin xüsusi sponsoru Kontaktom-dur. Kontaktom-da ən yaxşı qiymətə zəmanət var. Bəli, ən yaxşı qiymətə. Belə ki, istədiyin məhsulu digər rəsmi şəbəkələrdə daha ucuz qiymətə görsəz, aradakı qiymət fərqinin 120% qədəri endirim əldə edəcəksiniz. Kampaniya həm nəqd, həm hissəli, həm də taksit kartları ilə alınan bütün məhsullara şamil olunur. Ətraflı məlumat üçün Ulduz 6060-a zəng edin və yaxud da Kontaktas saytına daxil olun. Ulu dağın zirvəsindən süfrələrimizə gələn ərəkli suları təmizlik və mineral tərkib baxımından müştərilərin rəğbətini qazanmışdı. 60 ildən çoxdur ki, dünya su bazarında əhəmiyyətli pay sahibi olan ərəkli suları süfrələrimizin dəyişməz parçası olmağa davam edir. Türkiyənin ən çox sevilən və içilən suyu olan ərəkli suları sizə əsl Ulu dağ ləzzətini daddıracaq.
Onurğa oynaq reumatizm problemlərində dəri bariyeri səbəbindən yüksək nəticə almaq mürəkkəbdir. Yalnız Artex gelin zəngin tərkibinə inqilabi kəşf sayılan kosmperin formulu daxil edilməklə dəridən tam keçməsinə nail olunmuş və təsir effekti dəfələrlə artmışdır. Artex gel kompleks təsir edərək qığırda toxumasının dağılmasının qarşısını alır, bərpasına köməkdir. Ağrı və spazmı aradan qaldırır, iltihab əleyhinə təsir göstərir. Artex gel oynaq problemlərinə qarşı unikal vasitədir. Apteklərdən soruşum. Omega 3 yağ turşuları ilə zəngin olan uşaqların sevimli dostu zinc omega balıq yağı, yaddaş, qavrama, göz xəstəlikləri, gecə tərləmələri, zehni gərginliyi və iştahsızlıqda geniş istifadə olunur. Zinc omeganın tərkibində balıq yağından başqa C, D vitaminləri, sink elementi var ki, bu günlük tələbatı tam təmin edir. Zinc omega balıq dadmayan balıq yağıdır, həm də qaşıq formalı olduğu üçün istifadəsi çox rahatdır. Siz də uşaqlarınızın sağlam böyüməsi və xəstəliklərdən qorunması üçün zinc omega balıq yağından istifadə edin. Zinc omega uşaqların seçimidir. Bakı-Sumqayıt şosesinin 7-ci kilometrində Riyad Ticaret Mərkəzində yerləşən Bizim Ev Mebel Şəhəri nəinki Azərbaycanda, Qafqazda ən böyük mebel kompleksidir. Bizim Ev Mebel Şəhəri 100-dən çox brend mağazasını özündə birləşdirən rahat parking çeşid çoxluğuna görə bənzərsiz ticaret məkanıdır. Bizim Ev Mebel Şəhərində yumuşaq yemək, yataq, gənc, mətbəx, ofis mebelləri satılmaqdadır. Artıq Maştağı qəsəbəsində də Bizim Ev Mebel Şəhərinin filialı fəaliyyət göstərir. Dünya mebeli bir ünvanda, bir məkanda, Xırdalanda, Bizim Evdə, Riyadda. Bizim Ev Mebel Şəhəri sizin üçün çalışır. Təşəkkürlər bütün dostlarımıza. Yemək hazır olmadadır. Telli xanım, akademik musiqili teatrdan istərdim danışasınız. Bax, bayaqda biz sizinlə reklam vaxtı söhbət edirdik. Dostlar mənə deyirlər ki, sən çox uzun zamandan sonra bir dəfə akademik musiqili teatrı getdim. Bir tamaşaya baxdı, hər dəfə ondan danışırsan. Aha, doğrudan. Bəl, söhbət baladalaşan hamamından gedir. Nə gözəldir. Bakı kəndlərinin adət ənənələrini. Nə gözəldir, maşallah, yaşadırıq da. O tamaşayla biz Bakı kəndlərinin adətini, hürməti, böyük kiçini, nə bilim, qabiliyyəti, hər şeyi də orada dədə-baba qaydası ilə yaşamaq var idi. Mən səhv etmirəmsə, həmin əsərin filmi də vardı. Bəli, ağa bala, yox bir Əli bala nəsə, Şvanyera aparırdı, Şamil müəllim orada. Çox gözəl həm əsərdir, həm bizim tamaşamızda. Hamını dəvət edirəm Muska Mediyaya, musiqili teatra. Gəlin canlı-canlı baxın, Azərbaycan Dövlət Akademik Musiqili Teatrın səhnəsi canlı tamaşalar verir, canlı orkestrla oxuyuruq. Və nə bilim, oynayırıq da ürəyimizdən, necə darıxmışdır, bir il 9 aydı səhnə yox idi. Ürəyimiz gedirdi, sinol gedirdi. Yadımda tam qalmayıb. Həmin səhnədə sizin ifanız var idi. Yox, orada ifa. Mahnı yox idi orada. Yox, orada ifa yox idi. Ağam, mən istəyərdim ki, Telli xanım elə həmin səhnədən bir canlı... Epizod oynasın. Bir an rol oynayacaq, amma ifa eləsin. İfa eləyək. O oxusun. İfa eləyək, amma başqa səhnələr də ola bilər. Mahnı kimi başqa səhnələr də ola bilər. Telli nə oxuya bilər? Tellinin mahnısını oxuyar da, arşım alanı. Aha, buyurun. Görüm alınar, canlı. Deyirəm də, dənələ səsim yoxdur bir gün, səsim biraz var. Çünki doğrudan da bir il 9 ay oxumamışıq, ehtiyat edirik. Amma Telli deyir, gəlir, deyir, ay Allah, bir Allah bəndəsi tapılsaydı, məni alsaydı, mən də canımı bu ağaların əlindən qutarardı. Nə qədə olaraq, Telli oramı bastır, buramı bastır. Nə yaxşı olur, səni ərə verirlər. Gətirirlər belə hoy-hoyla, belə faytonla, bəy evinə, otuzdururlar tərdən arxasında. Hamı deyir, mübarək olsun. Oturursan, gözləyirsən, ürək belə eləyir. Tuf-tuf. Sən də oxuyursan ki, gözləyirsən, indi gələcək, bəyə gələcək. Deyirsən ki, sən o yanda, yar bu yanda, ceyran tək boynun buranda, baxışın min canlar alır, məni dərdə qəmə salır. Baxışın min canlar alır, məni dərdə qəmə salır. Mən öyrə bilirdim ki, Cavad müəllim, mənə yar olacaqsınız, ey. Aləmdə mənə, aləmdə mənə, yar vəfadar olacaqsınız, amma olmadınız. Allah buradan sizə də, ailənizə də can sağlığı versin. Olmalıydı, olmadı ya. Təşəkkürlər, Telli xanım, çox sağ olun. Gözəl səhnə etmək olacaq. Mənə hamı deyir ki, fonograma yaz, hazır qoy. Ola bilər ki, bir gün səsin olmasın. Sənə də düşünək, gəl toyda. Çünki bu yaxınlarda bir dənə toy çıxdı. Dedilər ki, gəl orada Telli Vəlini aş çıxart. Mən utanmıram, çağırın aş çıxardım, bozbaş çıxardım. Tək ki, pul olsun, ailəmə pul aparım. Amma canlı oxuya bilmədiyim üçün, o gün özdə biz məclisdə idi, məclisdən sonra çox uşaq tədbiri. Mən orada heç yerə, bax, bunu da heç oxuya bilməzdim. Xanım dedi ki, fonogramanız yoxdur.
Özü pul az verirdi, 200 manat iki nəfərə. Dem, biraz çox elə də nə olar. Vermədi artıq. Dem, sənin səsini də batıb. Fonoqrama gedib yazdırınca baxı olur da. Amma söz verən fonoqrama yazdıracağım. Pelli xanım, akademik musiqili teatr doğrudan da həyatdır. Həyatdır, doğrudan. Bambaşqadır. Biz sizə oradakı aktyorların səsi, oradakı aktrisaların İnsanlığı. Səsi. İnsanlığı. O abu hava, tamam başqa deyir. Mən dünya xoşbəxtiyəm ki, mən orada işləyirəm. 28 ildə orada işləyirəm. Baxın, hansı yeni səhnələr var? Hansı yeni səhnələrin səhnələri Allah sənin ölənlərə rəhmət eləsin. Allah rəhmət eləsin. İctimad demiş ki, Allah rəhmət eləsin. Biz təzə tamaşa qoyuruq. İnşallah premyeramız olacaq. İndi deyərik qabaqcadan. Bəxtiyar tamaşası, hamınız bilirsiniz Bəxtiyar tamaşasını. Canlı səhnədə qoyuruq. Canlı ifalar, canlı oynamaq. İnanın ki, bir dənə gözəl komediyadır. Hamınızı inşallah dəvət eləyəcəm. İnşallah. Orada da mən inşallah oynayıram Gülzar xalanı. Orada xala qızı da, xala. O gəlir, deyir, Zəhra, deyir, hə, deyir, mən heç kəsi tapa bilmədim. Deyir, niyə tapa bilmədim, deyir, yox. Diyan indi Hüseynova bacıları öz məharətlərini göstərəcək. Mən də orada topuş xalanı oynayıram. Rəhmətli Minəvvər Kələntərli oynayırdı. Başlayır ki, balam ey, nəşəliydi sizdə bugün Gülcahan. Toydu bizim evimizdə Gülbadam. Oğlun Əhməd toy eləyir Gülcahan. Yox canım. Yox canım, babam evlənir Gülbadam. Baban evlənir, babam evlənir. 90 yaşında, 90 yaşında. Doğurdan evlənir, canın üçün evlənir. O, çal onda oynayaq, gəli bən oxuyaq, çalı bən oxuyaq. Da-na-na-na-na-na-na-na-na, iyi oy, rəqs eləyirik də, bax, belə bir şey var. Xeyirli uğurlu olsun inşallah. Çox sağ ol. Və səhnələrdən söhbət düşdü. Stulda otura bilmirəm, istəyirsən. Mən heç vaxt bu belə stullarda oturmam, çox sağ olun uşaqlar. Mənə belə birinci dəfə süftəni elədim burada. Nəriman abi, stulda, masada. Allah xeyir versin. Cavad mənim, səhnələrdən söhbət düşəndə siz də canlı olaraq dəfələrdə səhnələrdə olmuşuz. Həmin səhnələr canavar bizim toylarımız, bizim şənlilərimiz, şatılarımız. Mən özüm sizin apardığınız toyların neçəsində olmuşam. Maşallah. Onlar nə qədər gözəl toylar keçib, nə qədər pozitiv keçib. Və xüsusilə sizin adınızı tutub, sizin adınıza görə, sizə görə toy vaxtlarını dəyişib, həmin günlərdə toy eləyən insanları da tanıyıram. Yəni, nə qədər toylar görmüşsünüz bu eldə, bu qədər? 56 ildə toylara gedirəm, 56 il səhnədəyəm, bəli. Bax, nə ki Azərbaycan, mənim baxı birisi də istilim Hind, Fars, Ərəb, Türk, mən Hollandiyada, Belçikada, Almaniyada, İranda, Rusiyada, Dubayda mənim yəni çıxışlarım olub. Bəli. Cavad müəllim, mən sizin haqqınızda olan verilişlərin bir çoxlarına baxmışam. Deməzdim hamısına. Hansıları görmüşəmsə ona baxmışam. Mütləq belə sözün əsrəməsində analiz edirək, baxmışam. Və bir verilişdə, tam dəqiq yadımda deyil hansı verilişdə idi, orada belə bir söz işlətdiniz ki, mənim evimdə studiyam var. İlk dəfə Azərbaycanda şəxsi studiya Sovetlərin vaxtında məndə evimdə olub. Biz belə idi. Hal-hazırda da qalıb o. İndi oğlum Cavid Bülbülü qurtardı. Sonra Lənkəranda orta İxtisas musiqi məktəbindən sonra Bülbülə gəldi, ora konservatoriya. İndi Bakıda çalışır, özünün studiyası var. Ən gözəli bir ilə yaxındır ki, Heydər Əliyev sarayında musiqi rəhbəri verə biləcəm. Ay, maşallah, təbrik edirik. Təbrik edirik. Çox tanıqlı oğlandı və mənim üçüncü mahnım ki, indi ifa edəcəksiniz. Adı Yalvara Yalvaradır. Həmin mahnını mən 90-cı illərdə bir dəfə ifa eləmişdim. Amma onu dünənləri yeni aranjimanda, yeni nəfəs verdi o mahnıya. Sözləri Ziyafət Əkbərov aiddir. Musiqi aranjimanı Cavid Cavidoğlu. Cavid, öpürün səni. İşin xeyri uğur olsun. Görüşərik inşallah Heydər Əliyev sarayında. Hər işdə bir montaj olduğu kimi, hər işdə bir sintez olduğu kimi, mənim də işimdə bir sintez var, bir montaj var. Mən də burada Əriştə ilə... Əriştə də qəşən belə ətli canlı oldu, belə kök oldu. Qəşən belə necə lazım olmuş ki, o belə kitaylar... Deməli, bunu servis elədim, əmin Əriştə geri bağışlasınız. Bu bir sıqamda çox oldu, onu oradan götürəcəm. Yox, mən çox yiyirəm, əbi. Mən çox bilirəm. Və əsas məsələ nədir? Bunun üst hissəsini, bunun sosunun dadı, ləzzəti. İndiyə qədər midya, asminok, yəni səkisə yaxın yemirsiniz? Yeməmişi, Cavad müəllim dedi, yeməyəcək. Sən aramızda belə onu. Mənə elə gəlir ki, Cavad müəllim bunun dadına baxsa, bundan mütləq yeyib və xoşuna da gələcək. Mən buna əminəm və birazdan indi təqdim edəcəm Cavad müəllimə. Bundan necə hazırladım?
8 ayağı və midyanı qəşən-qəşən doğradım. Bunları kərə yağında pörtlətdim. Pörtlənmiş həmin bu dəniz məhsullarının üzərinə çeri pomidor əlavə elədim. Daha sonra biber əlavə elədim. Soğan da əlavə edəcəkdim. Yadımdan çıxdı. Əslində əlavə eləyəcəyim. Yadımdan çıxdı, əlavə eləmədim. Və daha sonra bir balaca ora pesto sos qatdım. Dadının daha da qəşəng olması üçün, fərqli olması üçün, ləzzətli olması üçün. Bir az ora qaymaq əlavə elədim. Duzlu istiotu öz qaydasında və ayrıca bişmiş qəşəng əriştələr də əlavə elədim. İndi əsas məsələ qalır bunu nuş eləyib qiymət verməyə. Əslində, bizdə bir çox adam spagettidir, belə uzun əriştələrdir. Bunları qaşıq çəngəllə yiyirlər, amma bir italyanın yanında qaşıq çəngəllə yesən, onun sözün əsli mənasını acığına gələcək. Ona görə də ən yaxşı onu çəngəllə yemək. İtalyanlar bizə baxmayın. Cavad müəllim, fikriniz doğrudan mənim üçün maraqlıdır. Bir dənə onun dadına baxın, dəniz məhsuludur. Görün necədir, Telli xanım, buyurun. Göyərtini bax, belə xırda doğrayaları. Yoxsa mən çobanlarla dostluq eləyirəm də, ona görə deyə baxın necə. Yenə deyirsən, biz bunu yiyək. Bəli. Mən bütün operatorlardan, kameramanlardan, səhnə arxasında olan uşaqlardan üzr istəyirəm ki, indi. Amma israfçılıq deyil, mən onu hamısını yiyə bilmək. Bir şey verin, o burası uşaqlarla bölüşüm, gedim. Mən dadım, ağa, gözəl. Əllərə sağlıq. Təşəkkürlər. Nə yiyə bilmərəm ya, indi. Telli xanım, nuş eləyin. Bizim operatorlarımız, bizim dostlarımız üçün biz hər zaman, mən verilişdən sonra onlar üçün xüsusi yeməklər hazırlayıram burada. Rejissorumuz başda olmaqla, operatorlarımız, redaktorumuz, hər birinin ağız dadları da fərqlidir, amma dostlarımızdır, əməkdaşlarımızdır. Mən də məcburam ki, onlar üçün hər bir işi ayrı-ayrılıqda. Sən bilirsən, mən haçansa bir veriliş, mətbəx verilişi ayrı bir qonşu kanalda aparmışdım. Orada nəsə pişirəndə, biz o qədər mehriban olmuşduq ki, öz orada çox pişirirdik də və qazanlarda nəsə. İnanın ki, o uşaqlar yəndə elə xoş olur, evi mən balalarım yiyir. Onun ki, hamımızı öpürəm uşaqlar. Sizin əziyyətiniz danılmazdır, əziyyətiniz çox böyüdür. Bütün operatorlara, bütün rejissorlara, öpürəm hamımızı, prodüserlara, məni sayıb, dəvət edib bura. Dəyər verdiyiniz üçün sizə təşəkkürümü bildirəm. Yenidən deyim ki, sonra yadına çıxmasın. Hamınızı öpürəm və bizə baxan tamaşaçıların da qabanda baş əyirəm. Ağa, mən də... Çox sağ olun. Gəlin indi də, sizin əsrinizə söhbətinizi yağlar kəsər. Lənkaran dediniz, mən istəyəm Lənkaran mətbəxindən danışaq. Çünki mənə görə, mən bunu həmişə deyirəm, heç kəs məndən inciməz yəqin ki, amma mətbəxlər içərisində mənə görə ən möhtəşəm mətbəx, ən gözəl mətbəx Lənkaran mətbəxidir. Bəli, bəli. Çox gözəl mətbəxidir. Dünyada deyərdim, dünyada deyərdim. Nə ki Azərbaycanda? Çox ləzzətli, çox faydalı. Bir dəfə Lənkaranda bir evdə qonaq oldum. Sevda Hagirin buradan salamlayıram. Və orada səhər-səhər qəşəng bir fincan, isti süt, içində bir bazı şəkər əlavə edib, onu qarışdırırlar, şəkərlə dadlandırırlar, içirsən. Biz uşaqlıqda eləyəm. Onun yanında şorundan, pendirindən, ləzzətindən, oradakı çörək, oradakı hava, oradan da qiyamətdir. O şallar var, belə, nənələriniz şal bağırır. Mətbəxindən, Telli xanım qadındır, həm də bizim mənim yerlimdir. Bəli. Çox gözəl. İkinci mən belə, yəni biz məclislərdə... Oluruz. Çox olur. Nə ki Azərbaycanda, bütün dünyada. Canıb mətbəxindən heç arda yoxdur. Həm də tanımış, nəyə görə mən bir söz deyim, bəlkə indi yadından çıxıb, mən bu yaxınlarda internetdə gördüm ki, UNESCO-nun siyahısına düşüb Lənkaran şəhəri. Bəli, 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 bəli. Deyəsən, ya Amerika dedi, ya Kanada'daydı. Ötən il. Orada Lənkaran, prəm belə yazılmışdı. Ötən il dünya mətbəxinin paytaxtı Lənkaran. Hər qarış, torpağı qızıldan baha, almaz zümrütü dürdü Lənkaran. Oxay. Qonaq qarşısında süfrəsi açıq, qoynu qucaq-qucaq güldü Lənkaran, rastı çahar gətdi, şurdu Lənkaran. Buradan masalıya da salam göndərim. Bəli, canım, canım, bəli. Bütün canıba salam göndərim. O ifanın ardını elə istəyərdik ki, gətirəsiz cavab mənim. Hər ikinizi gəldiyiniz üçün təşəkkürlər. Bütün bölgələrimizə salam duamız var. Bütün bölgələrə sevgilərimiz var. Və sonda ifa edir, oxuyur bizim üçün, sizin də çox sevdiyiniz Cavad Rəcəbov. Yeni mahrum gəlsin.
qara Hicran məni çəkib dara Ümidləri duyulara Qalıb yalvara, yalvara Neylirəm gün qamalım Onun cahi calalım Tək yarımın halın Mən üfdükçə yalvarım Dərdəlindən gedim hara Nə söyləyim arzulara Xəyalım qış xəyallara Qalıb yalvara, yalvara Kim deyəcək bağda hara Bülbülə gəl vurma yara Güneş günə baxçalara Gəlib yalvara, yalvara Qəlbi daşa Həsrəti ilə qör edir sinəmdə yara Öldüm gecə gündüz yalvara yalvara Alıştır işq ocağını Çək mənə sevgi dağını Qucaqlayıb ayağını Ölüm yalvara yalvara Şahid olub tanrım özü Köksümə basım san közü Müsəlləyə icran özü Çıxıb yalvara yalvara Dərdəlindən gedim hara, məsələyib arzulara Qayalım köş xəyallara, dalıb yalvara, yalvara